Son günlər bir çox şov biznes nümayəndələri tərəfindən Azərbaycan dövlət bayrağının aksesuar kimi istifadə edilməsi dəf halını alıb. Lentazın verdiyi məlumata görə, bayrağdan geyim kimi istifadə edən müğənnilər sırasına stilist Samir Əliyev də qoşulub. Ötən gün stilist Facebook sosial şəbəkəsində fotolarını paylaşıb. Samir boynuna bağladığı bayrağımızın rənglərini əks etdirən yaylığın üzərinə insan kəllə sümükləri həkk etdirib.